yenə deyirəm, neçə ildir media sahəsindəyəm, belə bir şey görməmişəm. Deyilir tapılır, deyilir tapılır, deyilir tapılır, amma sanki Cavid məsələsi dərin bir quyuya atılan daş olur. Cavidin tapılmamasına səbəb var. Nədir səbəb şəkildə? Amma Cavidin tapılmamasına səbəb var. Tapılmayacaq. Köhnə verilişlərinizi xatırlayırsınızsə, mən demişdim açanı. Biz Şəfiqə xanım bu səbəbi aradan qaldıra bilərikmi? İşıq ucu varsa mən bunu edəcəm, deyim niyə? Deyim niyə? Tamaşaçıya da buradan deyim. Çünki hər gün, hər gün mənimlə, Cavidlə bağlı sual-cavabda olurlar. Baxın, əzizlərim, mən Cavid məsələsini qəti unutmamışam. Pakizə ananın səhhət imkan vermirdi və mən onlarla əlaqə saxladım ki, geri dönün. Geri dönün, qoy polis, prokurorluğu öz işini aparsın. Mən öz işimi yenidən. Burada mövsümün sonuna qədər qabardacaq. Amma mən bir söz də deyim ki, Cavid məsələsində dedim də, sizə zəng elədim. Məni də təhdid edirlər. Deyirlər ki, sənə də oğlunun başına belə bir iş gəlsə, onu da bilərsən. Ayıb, çox ayıb. Siz çox gücsüz adamsınız. Sizin çox zəifsiniz. Ona görə də bir vəkilin, bir televiziya aparıcısı, deməli, təhsil dairəsinin aparıcısı, Lalə xanımın, Şəfiqə xanımın qabağında duruş edə bilmirsiniz və bizə hədə qorxu gəlirsiniz. Ayıbdır. Həm də cəmiyyətə hədə qorxu gəlir. Bəli, ayıbdır, valla. Gerçəyə hədə qorxu gəlir. Amma həqiqət bulaq kimidir. Əvvəl-axır çıxacaq. Həqiqət aydındır. Əlbəttə. Lalə xan, biz özümüz gəlib hadisəyə bir məqamlara çatana qədər nə qədər bizi yoldan döndürən, nə qədər zənglər gəldi, nə qədər istiqamət azdırıldı, nə qədər? Nə qədər durduq Goranboya getdik. Amma bu dəfə Goranboya gediş səbəbim başqa olacaq. Danışdıq ailə ilə. Gələn həftənin birinci günü nəzərə alsaq ki, biz həmişə gələn ayın sonları məzuniyyətə çıxırıq. Çünki avqust məzuniyyət ayımızdır. Dedim ki, birinci gündən gəlməli və burada əyləşməlidirlər. Ta ki, bir ay, iki ay Cavid məsələsində yeni detallar və ya Cavid tapılana qədər. İnşallah. Amma mən çox üzücü xəbər alıram Fərmandan. Çox üzücü xəbər alıram. Fərman mənə deyir ki, artıq mənim anam studiyaya gələcək halda deyil. Bəli, mən çox üzülürəm və bütün insanlar Pakizə ana üçün dua edirlər. Və mən buradan demək istəyirəm ki, bu dəfə dualarınızı Cavidin tapılması ilə yanaşı Pakizə ananın sağlığı və sağlamlığı üçün edin. Pakizə ana xəstədir. Mən həqiqətən də, baxmayaraq ki, bu işlə yaxından uzaqdan əlaqəm yox və onların istədiyi hər şey etmişəm, onların yanında üzüm bax belə dümmağdır, amma yenə də vicdan əzabı çəkirəm.